mənim həmkarım, tələbə yoldaşım. Hal-hazırda da bizi izləyir, buradan onu salamlayıram. Devsala şəhərindən Əlipaşa Əsgərov. Əlipaşa bəy də salamlayırıq və bizi dinləyən bütün dinləyicilərə gecənin bu məqamında xoş arzular diləyirik. Və Əlipaşa Əsgərovla bərabər biz düşündük, Əfsana və Əsgər filmini çəkdik, bir günə çəkdik, bir həftə içində mən onu montaj elədim və təqdim elədim. Çox uğurlu alındı. Yaxın vaxtlarda inşallah yeni proyektlərim olacaq. Onun üzərində çalışıram. Təbii ki, mənim akademiya yoldaşım Ərpaş Əsgərovla bərabər artıq biz senarilər yazırıq, düşünürük hər gün. İnşallah ki, inanıram ki, bizi izləyən, bizə dəyər verən hər bir kəsin ürəyincə olacaq.